Müasir elmi araşdırmalar güclü küləyin sağlamlığımıza olan mənfi təsirini sübut edir. Alimlərin fikrinə görə, güclü külək insanın sinir sisteminə və psixikasına olduqca ciddi təsir edir, müxtəlif pozulmaların və xəstəliklərin kəskinləşməsinə səbəb olur. Belə ki, güclü külək baş ağrılarına, baş gicəllənməsinə, miqrenə, depressiyanın kəskinləşməsinə səbəb ola bilər. Küləkli hava insanın yuxusuna da təsir edir. Gecə vaxtı insan yuxusuzluqdan əziyyət çəkir, günorta yuxulu süst olur. Güclü külək ürək-damar sisteminin normal fəaliyyətini də pozur. Nəticədə ciddi ürək-damar sistemi xəstəlikləri olan insanlarda ürək tutmalarının və infarktın riski artır. Külək həmçinin mədə-bağırsaq sisteminə də təsir edir. Köp, qarın ağrısı kimi simptomlar əmələ gələ bilər. Güclü küləkli havada tənəffüs sistemi xəstəliklərindən əziyyət çəkən insanlarda xəstəliyin kəskinləşməsi mümkündür. Buna görə də